Silek, silek. Kalesi kalesi, otora silek. Нашу лесополосу пиздану телевдальню. Нашу ебани. Прикрывай. Давайте, прикрывайте его. İşğalçı Rusiya ordusunun tərkibində vuruşan kadrovçuların növbəti görüntüləri yayımlanıb. Xaotik şəkildə sağa-sola qaçıb, bütün silahlardan atəş açan kadrovçuların bu TikTok videosu da gülüş hədəfinə çevrilib. Atuda silah bu! Atuda живот, tuda silah! Küçük rəx deyə bir azmin! Küçük rəx deyə azmin, şubu onu tak xalikil! Və o tak! Çalana kısar! Alay, Rodman! Ramayla! Otaki doji pralitey! Ya ikmamıştı yuva al bine! Давай полис полосу. Понятно? Да. Буду знать, с кем имею дело.